Oj, ça vi som baie kina, volos pa som baie kina, nana basta kina, robun, isha viru naga kina, isha viru naga kina. Kıdı kaybı du, mübarek, deyen de yaşamış bu bun. Hoşbaht bu bun, anı çiz, amin. Amin inşallah, şimdi bir tane tercüme edeyim. Yarısını başa düştüm, yarısını başa düşmedim. Türkü deyin mi? Allah hoşbaxt eləsin. Allah bir-birindən onları mehriban eləsin. Suları bol olsun, çörəkləri də çox olsun. Amin inşallah. Xədi vaçım, nəvə xayr bədə. Zuakinə soy bəbən. Xədi hoşbaxt da qəbən. Ta kəs yadınə bəcəyən. Səşün nədir cəyə. O boşun sərin bəbən, nün üçün tat bəbən. Bəh. İndi bu mənasını da deyim, bizim tamaşaçılarımıza bilsin. Nədir? Mənası deyir, hoşbaxt olsun da. Hamı hoşbaxtlıqdır. Çörəyi isti olsun, suyu sərin olsun. Quşaq arasında. Bir qız olsun, gəlin olsun, xoşbəxt olsun, balaları olsun. Amin, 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 amin. Müğənnimiz orada necə deyirdi? Qəşəngi, qəşəngi, tolşəkinəm qəşəngi. Qəşəngi, qəşəngi, tolşəkinə qəşəngi. Qəşəngi, qəşəngi. Oğlana nə deyirlər bəs? Toluşuzuam qəşəngi. Qəşəngi, qəşəngi. Toluşuzua qəşəngi. Nə tər dedim? خدو چما خردنون خوشبخت بکا زوکی نیانیم بکا انشالله چون همیشه نون بول بابو نونشون تات بابو اووشون ساردون بابو خدو اوینی خوشبخت بکا خدوش خیر بده خوشبخت بابو شب شنبه یکینه ای شبی غنق یکینه خدو از ما دیگه خیر بده خدو اووند بده زوکی نسوی بابو خدو کمک بابو خدوش خیر بده خدوش اووند بده Zuakinəs huy babu. Deməli, əziz tamaşaçılarımız nənəmiz xeyirdua verdi və xeyirduanın tərcüməsini mən deyəcəm. Düz desəm, bir də alqışlayarsınız, yaxşı. Deməli, nənə dedi ki, Allah xeyir versin, oğul uşaqlı olsun, xoşbəxt olsun. Gəl içəri, bizim bu çörəyimizə, bir də tuyuğumuza baxasan. Hələ, bax, bu toluş tuyuğu necədir, toluş çörəyi necə olar? Şəvi çomba yəkinə, səvuluş bə çomba yəkinə, nənə bə kinə qəbun, işəvi qunaq əkinə.